Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Kaliningrad şəhərində fəaliyyət göstərən Azərbaycan diasporunun rəhbəri tanınmış ictimai xadim Tofiq Rzayev 70 yaşında vəfat edib. Bu barədə Diaspor Press az məlumat yayıb. Əməkdar artist Könür Kərimova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, sənətçi Bodrum'a istirahatı yollanıb. O istirahatının Instagram hesabında yeni görüntülər paylaşıb. Həmin görüntüləri təqdim edirik.